Niderland Krallığında Ana Vətən Avropa Azərbaycanlı Qadınlar Birliği və Odlar Yurdu Niderland Azərbaycan Təşkilatının birgə təşəbbüsü ilə həlak olan media şəhidlərimizin xatirəsinə səssiz aksiya keçirilib. Etiraz aksiyasında iştirak edənlər üzərində Qarabağı minalardan azad et, mina ölümlərini dayandır sözləri yazılmış ağ köynəklər geyinərək Haqa şəhərinin mərkəzi vağzalından başlayaraq səssiz yürüş ediblər. Aksiya Beynəlxalq Ədalət Məhkəməsi binasının qarşısında davam etdirilib. İştirakçılar səssiz aksiyaya maraq göstərənlərə ermənilərin işğaldan azad edilmiş torpaqlarımızda bastırdıqları minalar və mina qurbanları ilə bağlı məlumat veriblər. Nümayiş etdirilən plakatlarda isə Ermənistanın mina xəritələrini verməsi, bağlanmış sülh müqaviləsinin şərtlərinə qeyd şərtsiz əməl etməsini tələb edən şüar və şəkillər əks etdirilib. Aksiyanın təşkilatçıları Ana Vətən Avropa Azərbaycanlı Qadınlar Birliyinin sədri Maisa Ağamirzəyeva və Odlar Yurdu Niderland Azərbaycan Təşkilatının rəhbəri Firəngiz Bağırova Kəlbəcərdə minaya düşərək faciəvi şəkildə həlak olan media işçilərimizin timsalında bütün mina qurbanlarının səsini Avropaya çatdırmaq üçün xaricdə yaşayan soydaşlarımızın da əllərindən gələni etməyə çalışdıqlarını bildirdilər. Biz bu tişörtlərlə şəhərdə gəzişərək insanların diqqətini cəlb etməyə çalışırıq və sevinirik ki, bunu azacıq da olsa edə bilirik. Çünki burada hər hansısa bir toplu aksiya keçirməyə görə icazə almamız lazımdır və bu da günlər çəkir. Pandemiyaya görə də əslində mümkünatı çox azdır. Və biz onun üçün də belə düşündük ki, bu tişörtlərlə bu günləri diqqəti cəlb edək. Mən sənədli filmlərdən də görürəm ki, müharibələrdən sonra bastırılan minalar hər zaman çox böyük problemlər yaradıb və buna görə qurbanlar olub. İllərdir bu problemlər davam edir. Düşünürəm ki, buna artıq son qoyulmalıdır. İnsanlar minaların qurbanına çevrilməməlidirlər. Qeyd edək ki, Azərbaycan diaspor təşkilatları bundan sonra da Niderlandın müxtəlif şəhərlərində bu tip aksiyaları davam etdirəcək. Bundan başqa bütün təşkilatlar və Azərbaycan icması adından beynəlxalq qurumlara məktub və bəyanatlar göndərilib.